Selamlar değerli izleyiciler ve dinleyiciler. Her vaxtınız xeyirli ve uğurlu olsun. Yeni bir programla sizin evlerinize qonaq gelmişik. Ümid edirəm ki, sihatiniz, sağlamlığınız bu pandemi döneminde yerindedir. Sosial medyada veya klasik medyada gelişmeleri təqib edirsiniz. Ve biz de çalışırıq ki, bu gelişmeleri doğru düzgün aydın perspektivle sizin evlerinize çatdırabilir. Bugünkü qonağımız çok tanınmış bir qonaqdır ve Amerika Birleşmiş Ştatlarının eski səfiri, büyük elçisi Bakıda ve hem de Minsk grubunda büyük faaliyetleri gösteren Matthew Rice olacaktı. Matthew Bey ile bugün İngilizce bir program aparacak. Elbette bizim hemkarlarımız Azerbaycancasını yazacaklar ve size gönderecekler ve seslendirme olacak. Ümid edelim ki, yaxşı bir interview olsun. Mr. Matthew, thank you for accepting our invitation. Thank you, Mr. Talebi. I'm honored to be with you. Thank you. Size bir neçə sualım var. Bir sualım İranın Azərbaycana qarşı hərəkətləri ilə bağlıdır. İran son günlər Azərbaycan sərhədli yaxınlığında nizami manövr keçirməklə nə demək istəyirdi? İsrailə xəbərdarlıq, yoxsa nəqliyyat və iqtisadi yolların bağlanması ilə bağlı narahatlıq və ya Ermənistanın şərq blokundan qərbə doğru getməsi qorxusu? Well, that's a very well phrased question. I think there are a number of factors. Bu çok yaxşı sualdır. Məncə bir neçə faktor var ki, onların bir neçəsinə toxundunuz. Fikirləşirəm ki, birinci dönə İran septembr ayında Azərbaycan, Türkiyə və Pakistan nizami qüvvələrinin Azərbaycandakı nizami təlimlərinə cavab olaraq təpki verib. Yəqin ki, Tehran rejimi bir nömrəli əksüləməl göstərməyi vacib hesab etdi və bildiyiniz kimi onlar öz həyat xəlvəti hesab etdiyi qonşuları nizami qüvvə ilə qorxutmaq istəmir. Amma ikinci səbəb, bəlkə də daha vacibi, hökumətin hökumətə bir siqnal göndərdiyini düşünürəm. İranın şimal-qərbində yaşayan Azərbaycan milləti bildiyimiz kimi ən azı İran əhalisinin %20-25-ini təşkil edir və 44 günlük Qarabağ savaşında İranda Araz çayı boyu sərhəddə çoxlu sayda milliyyətçi Azərbaycanlının toplandığını xatırlayırıq. Azərbaycan Cumhuriyyəti qüvvələri qərbə, sonra isə şimala, təbii ki, Şuşaya doğru irəliyərkən, məncə Tehran hökuməti bir siqnal göndərir. Ha belə, Güney Azərbaycan toplumu daha nümayişlər barədə düşünməsinlər və Tehranda Azərbaycanlıların xodumuxtarlığı ilə bağlı hər hansı siyasi hərəkətə səbəb olan bəyaniyələri dayandırmağa çalışmaq istəyirlər. İranda yük maşınlarının sürücüləri və qaçaqçıları arasında bəzi narahatlıqlar var ki, açığını deyim, onlar üçün artıq o qədər də asan deyil və əslində onlar üçün gömrük haqqı ödəmədən ticaret və malların daşınması olası deyildi. Azərbaycanın bir qisim torpaqları Ermənistan tərəfindən işğal olunub. Bilirsiniz ki, Azərbaycan öz ərazilərini bərpa etdikdən sonra əlbəttə ki, İran yük maşını sürücülərini gömrük haqqı ödəməyə məcbur etdi. Ona görə də məncə, nəhayət, dördüncü məsələ sizin də son bir neçə həftə ərzində İsrailə toxunduğunuz məsələdir. İran Xarici İşlər Vəziri və Mətbuat Sözçüsü İranın İsrailpərəst siyanistlərə necə dözməyəcəyi ilə bağlı çox hədələmə bəyanatlar verir. Məncə onlar dövlətin Azərbaycanın İsraillə yaxın münasibəti olması demək olduğunu söylədilər. İran sərhədi boyunca düşündüyümə görə İranın belə əksləməlinin 4 səbəbi var. İran won't tolerate a pro-Israeli, pro-Zionist, I think they said, state, meaning Azerbaycan, having an Israeli presence along the Iranian border. So four reasons maybe in my mind why Iran has reacted that way. You answered my second question, but I want to explain them more. Gələcəkdə milyonlarla Azərbaycan türkünün İranda olması Bakıdan Tehrana fişar əhrimi ola bilərmi? Bu münaqişələrdə İran türkləri faktoru necə qiymətləndirirsiniz? Xeyr, sualınıza cavab verdiyimi düşünmürəm. Bunu soruşduğunuza isə şadam. Məsələnin başqa tərəfini qeyd etdim. Mən şəxsən etnik azərbaycanlıları başqasının istifadə edə biləcəyini gələcəkdə məhrum kimi görmürəm. Tehrandakı rejimə baskı, mən bunu görmürəm və mən bütün illər ərzində həm Ağ Evdə, həm də Xarici İşlər Vəzirliyində Amerikanın Cənubi Qafqaz, Orta Asiya və Türkiyə eləcə də ayrı siyasətinə nəzarət etməyi və ya ona cavabdeh olmağı nəzərdə tuturam. Siyasətin məqsədi və ya əbzarı
faktorlarına baxdıqda isə bilirik ki, biz Azərbaycanı və onun uğurunu, onun daxili əmniyyətinə çox önəm veririk və bizə həmişə elə gəlir ki, o kartı oynamağa çalışsaq, Azərbaycanın daxilində sir qutusu açmış olarıq və bunun nəticələri əlbəttə ki, Azərbaycan üçün həm də bizim və onun Atlantik hövzəsindən qıraq müttəfiqlərinin daha geniş strateji ilgiləri üçün gerçəkdən pis ola bilər. Thank you. You have been the US ambassador to Baku. Siz Amerika'nın Bakı'daki səfiri olmuşsunuz və uzun illər Minsk qrupunda da çalışmışsınız. Uğursuzluğun səbəbi haqqında nə bilirsiniz? Azərbaycanın nizami sesi məlumat atmağa nə sövq etdirdi? Well, first of all, I think Hər şeydən əvvəl, mən düşünürəm ki, işçilər qrupu hələ 2009-cu ildə öz işini görürdü. Ermənistanın o vaxtki prezidenti Serj Sarkisyan və sonra İlham Əliyev Azərbaycan sülh sazişi çərçivəsinə razılaşdılar ki, biz vasitəçilər onlara çatmaqda yardım etdik. Bu məsələ bir futbol yarışı kimi idi. Vasitəçilər, davərlər, ölkə liderləri oyunun nəticəsini təyin etmirlər. Davərlər oyunun ədalətli olmasına kömək edir və nəticəyə gətirib çıxarır ki, hər kəs ən azı tamaşaçılar qədər xoşbəxtdir. Beləliklə, 2018-ci ildə Nikol Paşinyan baş vəzir olanda o və seçilmiş prezident əvvəlcə yaxşı görüşlər keçirdilər. Düşənbədə görüşdülər. Düşünürəm ki, həmin ilin oktyabrında hər iki prezident daha sonra belə dedilər. Biz az çox anlaşdıq dedilər və təmas xətti boyunca atəşkəs rejimini gücləndirmək, əhalimizi sülhə hazırlamaq vaxtıdır. Ən azı mənim Dağlıq Qarabağla bağlı təcrübəmdə heç vaxt heç bir şey deyilməmişdi və bu çox yüksək səviyyədə Azərbaycana baxışı göstərirdi. Bakıdakı dostlarım mənə birbaşa deyirdilər ki, Paşinyanın bunu yenidən qəbul etməyə hazır olduğunu alqışlayırlar. Qeyd etdiyim formula 2009-cu ilin janviyəsində həm Azərbaycan, həm də Ermənistan tərəfindən ilkin olaraq qeyri-rəsmi şəkildə qəbul edilmişdi. Amma sonra bir şey dəyişdi və 2019-cu ilin əvvəlində o zaman Difa Vəziri Tanoyan dedi ki, biz artıq sülh üçün torpaq formulu olan bu çərçivəyə üstünlük vermirik. Ona görə də Azərbaycan torpaqlarını geri alacaqdı və əvəzində Qarabağdakı erməni əhalisi sülhə qovuşacaqdı. Tanayan dedi ki, o nöqtədə yox, bizim yeni formulumuz yeni ərazi və ya yeni torpaqlar və ya yeni savaşlardır. Bağışlayın, yeni torpaqlar üçün yeni savaşlara, ona görə Ermənistanın difa vəziri deyir ki, biz daha çox torpaqları geri qaytarmaq üçün nizami vasitələrdən istifadə edəcəyik və biz təkcə Azərbaycan ərazilərini işğal etməyəcəyik, həm də asanlıqla daha çox ərazi əldə etmək istəyə bilərik. 2020 və ya 2019-cu ilin yayında təqlidi sözləri Anadoluda baş vəzir Paşinyanın özü demişdi. Təəssüflə, daha sonra 2020-ci ilin yayında Paşinyan sonra Qars müqaviləsinin 100-cü il dönümünü qeyd etdi və dünyanın bu hissəsinin hər hansı bir tarixçisinin bildiyi kimi müqavilə Şərqi Anadolunu yeni bir erməni dövlətinə verəcəkdi. Ona görə deməyə çalışıram. Paşinyan savaşa təhrik etdi mi, o Minsk qrupu və onun yeni doktrinası altında danışıqlar prosesindən boyun qaçırdı. Onun rəsmi olaraq bəyan etdiyi siyasəti yeni ərazilər üçün yeni savaşlar idi. Düşünürəm ki, seçilmiş prezident görəndə təəssüf ki, irəliyə doğru yalnız bir yol olduğunu anladı. Beləliklə, bu nizami qarşı durma olacaqdı. Çünki Ermənistan bunu istəyir və düşünmürəm ki, prezident fikrindən mənə və Minsk qrupundakı əməkdaşlarıma dediyini bildiyinizi desəm, buna etiraz etməyəcəksiniz. Nə qədər ki, sülh danışıqlarını davam etdirəcəyim, danışıqlar bir yandan bitəndə başqa yandan uzanır və biz taktikamızı dəyişəcəyik. I will stick with the peace negotiations as long as there's a negotiation happening. When the negotiations are over, we're going to change our tactics. Sorry, just one second. What is your prediction for the situation in the areas that have not yet been liberated from the occupation? İşğaldan hələ də azad edilməmiş ərazilərdəki vəziyyətlə bağlı öngörünüz necədir? Ruslar bu əraziləri tərk edəcəklərmi? Ermənilər bu mövqelərdən geri çəkiləcəklər, yoxsa yaxın vaxtlarda daha bir münaqişə görəcək?
I don't think we'll see another military conflict. Armenia. Mən daha bir nizami münaqişə görəcəyimizi düşünmürəm. Ermənistanın Azərbaycanla və ya heç kimlə ciddi savaş aparmaq gücü yoxdur. Yəni biz bunu görə bilərik. İnanıram ki, siz də bunu əyani sürətdə görürsüz. Zorakılıq snayperlərinin hücumları, ancaq Qarabağın hələ də erməni qoşunları tərəfindən işğal olunmuş ərazilərində bu hadisələr azalıb. Ona görə də Rusiya sülh məramlılarının tezliklə bölgəni tərk etmələrini gözləmirlər. Bəli, onların 5 illik səlahiyyət müddəti var. Ondan sonra yenilənə bilər. Amma düşünürəm ki, Prezident Putin onları orada saxlamaq istəyəcək və o, Rusiyanın Azərbaycandan umduğu bir şeylə bağlı danışıqlar apara bilməsə, onları orada saxlayacaq. Qarabağdakı erməni qalıqlarının heç bir ciddi zorakılıq törətməyəcəyinə əmin olmaq üçün qalın və nəhayət mən Qarabağda olan ermənilərin gedəcəyini düşünmürəm və bunun mütləq ən yaxşı bir hal olub olmadığını da bilmirəm. Azərbaycan üçün nəticə hansısa nizami qüvvələr getməlidir, ancaq şəxsi əhali qalmalıdırlar. Düşünürəm ki, Azərbaycan ermənilərinin Qarabağda qalmasını istərdi, amma təbii ki, hüquqi baxımdan onların indi Azərbaycan ərazisində olması və buna görə də Azərbaycan vətəndaşları olması Azərbaycan üçün yaxşı olar ki, etnik ermənilər geri qayıdan azərbaycanlılarla qonşuluqda Azərbaycan vətəndaşı kimi yaşasınlar. Evlərinə qayıtmalı və yenidən onlarla qonşu ola bilər ki, məncə bu Azərbaycanın istəyidir. Amma əminəm ki, Azərbaycan bundan imtina edəcək. Paşinyanın rədd etdiyi və erməni tərəfinə imkan verən köhnə danışıqlar çərçivəsinə qayıtmaqdır. Qarabağın hüquqi vəziyyətinin Azərbaycanın bir hissəsi olmaqdan başqa bir şeyə çevrilə bilməyəcəyinə görə Azərbaycanın nöqteyi nəzərindən sövdələşmənin savaş nəticəsində bitdiyini, amma ermənilərin Azərbaycan vətəndaşları kimi həmişəlik ərazidə qalmasına xoş baxmaq gərəkdir. Part of Azerbaijan. From Azerbaijan's perspective, that deal is finished because of the war. But the Armenians are welcome to stay on that territory as citizens of Azerbaijan forever. Finally, in your opinion, according to the Iran's claim that the threat from the Azerbaijan to the Caribbean Sea. Nəhayət, sizcə İranın Azərbaycandan ölkəyə təhlükənin getdikcə artdığı iddiasına görə, Araz çayının güney sahillərində daha bir savaş görəcək. I don't expect it. I don't think Iran wants. Mən bunu gözləmirəm. Düşünmürəm ki, İran Azərbaycanla savaşmaq istəyir. Mən şübhə etmirəm ki, Azərbaycan İranla savaşdan yayınmaq istəyir. Ona görə də mən düşünmürəm ki, biz İranın bütün yaxın şərqdə, İraqdakı, Hizbullahdakı yaraqlılardan, niyabəti qüvvələrdən və silahlılarından istifadə etmək üçün Suriyada, Lobnanda nə etdiyini görmüşük və buna görə də bildiyiniz kimi bunu nəzərdə tuturam. Ona görə də mən düşünmürəm ki, İran adi nizami qarşıdurma riskinə girmək istəyəcək və indiki məqamda İran Azərbaycanda təhlükəsizliyi pozmaq istəyəcəyini düşünmürəm. Çünki bu həm də İranda Azərbaycanlı millətçiliyinin sehirli gücə malik olan qutusunu açacaq və siz o İranlıları etnik tanıyırsınız. İranın şimalındakı Azərbaycanlılar İranın bütün bu illər ərzində qanunsuz ticarətlə erməni tərəfinə yardım etdiyinə görə qəzəblənirdilər. Ona görə də İranın düzgün davranması üçün daha diqqətli olacağını düşünürəm və buna görə də Azərbaycanla İran arasında nizami bir savaş gözləmirəm. Thank you very much. Thank you, Mr. Talib. I'm honored. Thank you. Dəyərli izləyicilər, bizimlə bərabərdir Amerika Birləşmiş Ştatlarının eski səfiri Azərbaycanda Matthew Braza. Onunla Qarabağdakı və digər məsələləri danışdıq. Özünüzə yaxşı baxın, qalın sağlıcaqlı.